informasiya dəstəkçimiz Axsam.az saytı ilin ən yaxşı saytlarına layiq görüldü. Bu yaxınlarda Xəyal Production mükafatlandırma mərasimi təşkil etdi. Həmin mərasimdə verilişimizin informasiya dəstəyi Axsam.az saytı da mükafata layiq görüldü. Axsam.az magazin mədəni portalının fəaliyyətə başlamasından bir il öldü və gündəlik olaraq onlarla maraqlı xəbərləri ilə oxucuların görüşünə gələn sayt qısa zaman ərzində böyük oxucu kütləsini qazana bilmişdir. Biz də İncilər Media Qrupu olaraq Axsam.az saytının əməkdaşlarını təbrik edirik.